Vicdan məhbusu Bəxtiyar Hacıyevin yaxın qohumu, Gəncə Dövlət Universitetinin keçmiş müəllimi Fikrət Hacıyev aclıq aksiyasını davam etdirir. Fevral ayının 10-undan aclıq aksiyasına başlayan Fikrət Hacıyevin səhhətində problemlər yaranıb. Ötən günlər ərzində o bir xeyli zəifləyib, arıqlayıb, hərəkəti çətinləşib. Başa düşdüm ki, hüquqi yolla öz tapdanmış hüquqlarımı bərpa edə bilməyəcəm. Məcbur oldum yeganə əlimdə olan yeganə çıxış yolu aclıq aksiyasına başlamaqdır. Onsuz da ayrı aclıq elan eləməsəydim də ac qalacaqdım. Çünki prezidentimizin sayəsində artmış müavinətimiz 30 manatdan 33-ə artdı. 33 manatla 4 nəfərlik ailə necə dolansın, mən bunu başa düşə bilmirəm. 52 yaşımda da iş yeri tapmağım qeyri-mümkündür. Və bu aksiyanı da müddətsiz davam etdirməyə məcburam. Qeyd edək ki, Fikrət Hacıyev Gəncə Dövlət Universitetindən işdən çıxarılıb. Universitetin sabiq müəllimi işdən qanunsuz çıxarıldığını iddia edir, əvvəl ki, işinə bərpa olunmasını istəyir. Məsələ ilə bağlı Fikrət Hacıyev Gəncənin Nizami rayon məhkəməsinə şikayət edib. Fevralın 9-unda məhkəmə Gəncə Dövlət Universitetinə qarşı qaldırılmış iddianı təmin etməyib.